الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، müəllif İbn Əbil-İz rahimehullah 40-cı beytə başlayaraq belə deyir: Əkmələ fil ula salatəl hadari min ba'di ma cəmma fəsmə xəbəri. Birincidə öz yerində olan namazı bütöv elədi. Cümə namazını qıldıqdan sonra mənim xəbərimi eşit. Beytin təxmini tərcüməsidir. Bunun elə də böyük bir əhəmiyyəti yoxdur. Əsas şərhdir. Və Şeyx Abdurrazzaq, Allah onu qorusun, şərhə başlayaraq deyir: Əkmələ fil ulə, birincidə bütöv elədi, tamamladı. Ey fis sənətil uləti min hicratihi salavatullahi və səlamuhu aleyh. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm hicrətinin birinci ilində. Salatəl hadari, hadar namazını, yəni öz yerində olan namazı. Ey ukmilət salatul hadari fəsaratil zuhru arbaə vəl asru arbaə vəl işəu arbaə. Salatul hadar nədir? Yəni, necə öz yerində qılınan namazı necə bütöv elədi, necə tamamladı? Yəni, səfərdə yox, öz məskənində qıldığı namazı, namaz kamil oldu, yəni bütöv oldu. Zöhr 4 rükət oldu, əsr də 4 rükət oldu, işa da 4 rükət oldu. Fəfi sahihəyni ən Əişətə radiyallahu ənhə ənəhə qalət: Fuyilatı salatu rəqətəyn, thümmə həcərən nəbiyyü sallallahu aleyhi və səlləmə fəfuridat arbaə və türikət salatu səfəri aləl ulə. Buxari və Müslimin səhihində keçir ki, Ayşə, Allah ondan razı olsun, belə demişdir: Namaz 2 rükət fərz olunmuşdu. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm hicrət elədi və namaz 4 rükət fərz olundu. Səfər namazı isə əvvəldə olduğu kimi qaldı. Ey sarati sunaiyyətəlləti hiyə Al-zuhru vəl-asru vəl-işəu 4 rəkət. Deyir ki, yəni 2 rükətlik olan zöhr, əsr və işa 4 rükət oldu. Və bəqiyyət fi səfəri rəqətəyni alə məhiyə aleyhi qabləl hicrə. Səfərdə isə həmən bu namazlar, zöhr, əsr və işa, əvvəl olduğu kimi, necə ki əvvəl 2 rükət idi, elə də qaldı. Aydındır. Buradan biz öyrənirik ki, demək, namaz əslində ən birinci nə idi? 2 rükət idi. Zöhr, əsr və işa namazları 2 rükət idi. Sonradan, yəni səfərdə olmayan üçün, öz məskənində, öz yerində olan üçün 4 rükət oldu, tamamlandı. Səfərdə olan üçün isə 2 rükət qaldı. Min bədi mə cəmmə, cümə qıldıqdan sonra. Bunun mənası nədir? Ey ənnə salatəhu aleyhi salatu və sələm əl-cümətə innəmə kənət fil mədinəti bədə hicratihi iləyhə və qablə ən yuhacirə iləyhə kənət salatul cüməti əv əl-cümuəti tüqamu fil mədinə. Bunun mənası odur ki, Peyğəmbər sallallahu aleyhi və sələm cümə namazını hicrətdən sonra Mədinədə qılmışdı. İlk dəfə cümə namazını Peyğəmbər sallallahu aleyhi və səlləm hicrət etdiyidən sonra Mədinədə qılmışdı. Hicrət etməmişdən qabaq isə cümə namazı Mədinədə qılınardı. Yəni, bunun mənası odur ki, və burada gələcək İbn Kəsirin sözündə, qoy onu buraxaq İbn Kəsirə. Sonra fəsmə xəbəri, xəbərimi eşit, səmə fəhmin və qabul. Yəni, xəbərimi eşit, onu anla, başa düş və qəbul et. Qalə bunu kəsir. Və ləmmə ərtəxələ aleyhi salatu və səlamu min qubə və huvə rakibun naqatəhul qasva və zəlikə yəvməl cümə. İbn Kəsir deyir ki, rəhməhullah, Peyğəmbər sallallahu aleyhi və səlləm qubadan çıxdıqdan sonra,
öz qasva adlı dəvəsinin üzərində, minikdə və bu cümə günü baş vermişdi. Ədrakəhu vaqtu zəvali və huva fi dəri bəni Səlim ibni Avf. Demək, oradan çıxdıqda, yolda olanda Bənu Səlim ibni Avf qəbiləsinin yerində, məskanında, diyarında olduqda günəş yəni zenitə çatır. Yəni cümə namazının, zöhr namazının vaxtı yetişir. Peyğəmbər sallallahu əleyhi və səlləm həmən o qəbilənin yerində olanda yolda. Fasalla bil muslimin el-cum'atə hunalikə fi vadin yuqalu lahu vadi ranunə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm Ranunə adlı vadidə müsəlmanlara cümə namazı qıldırır. Fəkənət əvvələ cümuətin salləhə Rasulullahi sallallahu aleyhi və səlləmə bil müsliminə bil mədinəti əv mutlaqa. Deyir ki, və bu namaz Peyğəmbər sallallahu aleyhi və səlləmin Mədinədə müsəlmanlara qıldırdığı ilk cümə namazı idi və ya mütləq olaraq ilk cümə namazı idi. Peyğəmbər sallallahu aleyhi və səlləmin qıldığı. Liənnəhu vəllahu ələm. Lam yakun yatamakkanu huwa wa ashabuhu bi Makkah min al-ijtima'i hatta yuqimu biha jum'atan dhat khutbatin wa i'lanin bi maw'idah wa ma dhalika illa li shiddati mukhalafati al-mushrikin wa adiyatihim iyyah. Deyir ki, niyə görə deyir ki, və ya mütləqən peyğəmbər sallallahu əleyhi və səlləmin ilk cümə namazı idi? Çünki Allah doğrusunu bilir, Allah daha yaxşı bilir. Peyğəmbər sallallahu aleyhi və səlləm və onun səhabələri Məkkədə yığılıb cümə namazı qılmağa, xütbə verib, onu izhar edib, elan eləməyə, yəni vaaz verib, moizə verib, onu yəni izhar eləməyə, aşkar bu namazı qılmağa imkanları yox idi. Bu da nə üçün belə idi? Çünki müşriklər onlara şiddətli dərəcədə müxalif olurdular və onlara əziyyət verirdilər. Aydındır. Qısa olaraq, Peyğəmbər sallallahu aleyhi və səlləmin ilk cümə namazı məhz bu yerdə qılındığı, yəni sabit olub. Yəni, Bənu Səlim ibn Avf qəbiləsinin yerində və rivayətlərdə gəlir ki, onlar orada bir məscid düzəltmişdilər və Peyğəmbər sallallahu aleyhi və səlləm o məsciddə o cümə namazını qıldı. Lakin bəzi əsərlərdə də gəlir ki, rəvayətlərdə də gəlir ki, demək, hicrətdən əvvəl səhabələr Mədinədə cümə namazı qılırdılar. Əsəd ibn Zurara adlı səhabənin cümə namazı qıldırdığı, imamlıq elədiyi rəvayətdə gəlib. Və ehtimal olunur ki, və ona görə də cümənin nə vaxt, yəni fərz olunması barədə alimlər ixtilaf ediblər. Bəziləri deyirlər ki, cümə namazı Peyğəmbər sallallahu aleyhi və sələm Məkkədə olduğu vaxt fərz olunmuşdu. Çünki axı rəvayətdə gəlir, hicrətdən qabaq Mədinədə səhabələr cümə qılırdı. Ona görə də ehtimal var ki, Peyğəmbər sallallahu aleyhi və səlləm hicrətdən qabaq Məkkədə olduqda cümə namazı fərz olunub, lakin Peyğəmbər sallallahu aleyhi və səlləmin imkanı olmayıb, müsəlmanlara onu orada qıldırsın, lakin onun əmri ilə Mədinədə müsəlmanlar onu qılıblar. Hətta bəzi alimlər deyirlər ki, Musab bin Ümeyr Mədinəyə göndərildiyi də o qıldırıb müsəlmanlara, Mədinədə, ənsarlara. Ona görə də birinci rəy budur ki, cümə namazı Məkkədə fərz olunub. İkinci rəy isə, bəzi alimlərin dediyi rəy isə odur ki, cümə namazı Mədinədə fərz olunub. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm Mədinədə olanda cümə namazı fərz olunub. Sonra keçirik növbəti beytə, 43-cü beytə. Thumma bənəl məscidə fi qubai və məscidəl mədinətil qarrai. Deyir ki, sonra Qubada məscid dikdi, sonra isə
gözəl şəhərdə, gözəl Mədinədəki məscidi. Thumma bənəl məscidə, eyil məscidəl məruf. Sonra məscid dikdi, yəni Qubada, yəni bilinən Quba məscidini. Fi Quba əl-məntiqatul məarufa. Quba tanınmış, məşhur olan bir məntəqədir, yerdir. Və hiyə təqa'u cənubəl məscidən nəbəvi bi siddəti kilovat təqribən. Və Quba da Peyğəmbər sallallahu aleyhi və səlləmin məscidindən cənubda yerləşir və ondan təqribən 6 kilometr uzaqdadır. فأول ما فعل عليه الصلاة والسلام عند وصوله لتلك المنطقة وقد نزل في دار بني عمرو بن عوف بناء هذا المسجد المبارك. Və deyir ki Şeyx Əbdürrəzzaq Peyğəmbər sallallahu əleyhi və səlləm o məntəqəyə çatdıqda, ilk çatdığında və Bənu Amr ibn Auf bu qəbilənin yəni yerində ora düşür, yəni orada qalır. Orada bu mübarək məscidi tikir. Və hədə yədullu alə ənəl vacibə ən yəkunə l-məscidu huvə əvvəl əhtimamətil muslim. Və idə səkənə fi məntiqatin kənə fi müqəddəməti mə yənbəği ən yu'nə bih. Və bu da onu göstərir ki, ona dəlalət eləyir ki, vacib olan odur ki, müsəlmanın ən birinci ehtimam göstərdiyi, ən birinci diqqət etdiyi şey məscid olmalıdır. Və hansısa bir məntəqəyə məskunlaşarsa, ən birinci ona yaraşan şey məscidlə maraqlanmaq, məscidə diqqət yetirmək olmalıdır. Yəni, əgər harasa köçüblərsə müsəlmanlar, orada məscid yoxdursa məscid tikməlidirlər. Və ya təmirə ehtiyacı varsa təmir eləməlidirlər. Və ya ümumiyyətlə, yəni ümumi mənada məscidlə maraqlanmalı, məscidlə məscidə getməli və s. Qalə İbn Kəsir fil bidayəti və nihayə. İbn Kəsir Əl-Bidayə və Nihayə kitabında deyir: "Və ləmmə halla-r-rakib və ləmmə halla-r-rikabun-nəbəviyyu bil-Mədinə və kənə əvvəl nuzulihi biha fi dari bani Amr ibn Auf. Və hiyə Quba, kəmə təqaddəm. فأقام بها أكثر ما قيل 22 ليلة." Və deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Mədinəyə çatdıqda, yəni miniyi ilə Mədinəyə çatdıqda və onun da deyir, ilk düşdüyü yer Mədinədə Bənu Amr ibn Auf qəbiləsinin diyarı idi və onun, o da nədir? Qubadır. Yəni Quba indi hamımızın bildiyi Quba məntəqəsi Bənu Amr ibn Auf'un yaşadığı yer idi. O qəbilənin yaşadığı yer idi. Və deyir ki, və orada qaldı. Yəni, bir neçə gün qalıb orada. Və ən çox deyilən, yəni orada nə qədər qaldı? Peyğəmbər s.ə.v. yəni Mədinəyə gələndə ilk Qubada düşdü. Aydındır. Lakin orada neçə gün qaldı? Ən çox deyilən odur ki, 22 gecə qaldı. Və qeylə, 18 leylə və bəziləri də deyir ki, 18 gecə qaldı. Və qeylə, 19 leylə. Bəziləri də deyir ki, 13, yəni 19-a can gecə qalıb. Və qalə, Musa ibn Uqbə, 3 leyəli. Musa ibn Uqbə deyir ki, 3 gecə qaldı. Və əşhəru mə zəkərəhu ibn İshaq və qeyruhu, أنه عليه الصلاة والسلام والأشهر ما ذكره ابن إسحاق وغيره أنه عليه الصلاة والسلام أقام فيهم بقباء من يوم الاثنين إلى يوم الجمعة. وأن مشهور يسأودك برأيلار bunu İbn İshaq və başqası zikr eləyib ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Qubada birinci gündən 5-ci günə qədər qalıb. Həftənin 1-ci günündən 5-ci gününə qədər qalıb. Və qad əssəsə fi hədihil müddətil müxtələfi fi miqdərihə ələmə zəkərnahu məscidə Quba. Və bu
müddətində ixtilaf olmuş bir vaxt ərzində Peyğəmbər sallallahu aleyhi və səlləm Quba məscidini təsis eləyir. Və huva məscidun şərifun fadil və bu, şərəfli və fəzilətli məsciddir. Və bilirsiniz ki, qardaşlar, bu, İslamda tikilmiş ilk məsciddir. Nəzələ fihi qavlullahi tealə ləməscidun ussisə alət-təqva min əvvəli yəvmin əhəqqu ən təqumə fih. Fihi ricalun yuhibbun ən yətəzəhharu və Allahu yuhibbul muttahhirin. Və İbn Kəsirin sözüdür bu yenə də. Davam edir, deyir ki, və Quba məscidi barədə Allah subhanəhu və tealə Tövbə surəsində keçən bu ayəni nazil eləyib. Deyir ki, həqiqətən təqva üzərində tikilmiş məscid, yəni ilk günündən təqva üzərində tikilmiş məscid haqlıdır ki, sən onda namaz qılasan. Onda, yəni o məsciddə təmizlənmək istəyən kişilər var. Allah təmizlənənləri sevir. Sonra da İbn Kəsir davam edir sözünə, deyir ki, Kəmə tətəlləmnə fi təqriri zəlikə fi təfsir və zəkarnəl hədisə ləzi fi sahihi muslim ənəhu məscidul mədinəti vəl cavabu ənhu. Və deyir ki, necə ki, bu barədə təfsirdə danışmışıq və Səhih Müslimdə keçən hədisi zikr eləmişik və yəni orada keçir ki, bu ayədəki məscid Peyğəmbər sallallahu aleyhi və səlləmin məscididir və ona cavabı zikr eləmişik. Yəni, qısa olaraq, İbn Kəsir rəyi odur ki, bu ayədəki keçən məscid ussisə alət-təqva, yəni təqva üzərində təsis olunmuş məscid Quba məscididir. Bəzi alimlər də deyir ki, və bu barədə hədis də var ki, o Məscidun Nəbəvidir, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin məscidi, Mədnə məscidi. Və sonra davam eləyir Şeyx Abdurrazaq, burada İbn Kəsirin sözü qurtardı. Və Şeyx Abdurrazaq şərhə davam eləyir, deyir ki, "Və Məscidəl Mədinətil Qarrai" Ey və bənə salavatullahi və səlamuhu aleyhi məscidəl mədinə. Beytdə keçən gözəl şəhərin məscidini, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm Mədinə məscidini tikdi. Və kənə sallallahu aleyhi və səlləm əştərə məkənə. Və kənə mirbədən littəmri lisuheylin və səhl. Qüləmeyni yetimeyni fi hicr əsəd ibn zurara radiyallahu anhum. Və Peyğəmbər sallallahu aleyhi və səlləm məscidinin yerini aldı və o yer Suheyl və Səhil adlı iki yetimin əsəd ibn zuraranın himayəsində olan iki yetimin yeri idi və bu yer xurma saxlanılan bir yer idi. Yəni, xurmalar orada sərilərdi və qurudulardı. Mirbəd bu deməkdir. Yəni, belə bir yer idi. İki yetimə, Səhil və Suheyl adlı iki yetimə məxsus idi. Və kənət bərəkət naqatuhu sallallahu aleyhi və səlləmə hünək. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin dəvəsi o yerdə oturdu. Bilirsiniz ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Məscidini tikmək üçün yer seçəndə dəvəsini buraxır, dəvəsi gedir, harada oturdusa, orada məscidi tikir. Fəbənəl məscidə fi dəlikəl məkən və Peyğəmbər s.ə.v o yerdə məscidini tikir. Və kənə sallallahu aleyhi və səlləmə kəmə cəə fi sahil Buxari yanqulu məəhum ləbinə və yüşərikuhum fi bunyanih. Və Səhih Buxari də keçir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onlarla birlikdə, səhabələrlə birlikdə kərpic daşıyardı və məscidin tikintisində iştirak edirdi. Və kənu yəqulun, Allahummə innəl əcrə əcrül əxirə, fərhəmil ənsara vəl mühəcərə. Və onlar məscidi tikətkə şeir deyərdilər, nəşid deyərdilər, şeir deyərdilər. Deyərdilər ki, ya Allah, əcr, axirət əcridir, yəni savab, axirət savabıdır ənsarlara və
mühacirlərə rəhm elə. Və yəqin ki, işin asanlaşması üçün bunu deyərdilər, fikirlərinin yayılması üçün, yorğunluğun çox hiss olunmaması üçün. Sonra keçirik növbəti beytə, bu da 44-cü beytdir ki, ثُمَّ بَنَى مِنْ حَوْلِهِ مَسَاكِنَهُ ثُمَّ أَتَى مِنْ بَعْدُ فِي هَذِ السَّنَةِ اَقَلُّ مِنْ نِصْفِ الَّذ۪ينَ سَافَرُوا اِلَى بِلَادِ الْحُبْشِ حِينَ هَاجَرُوا 44-cü, 45-ci beytlərdə müəllif deyir ki, sonra onun ətrafında məskənlər, yəni evlər tikdi, sonra ondan sonra bu ildə Həbəşistan ölkəsinə hicrət edənlərin yarısından azı geri döndü. Qayıtdı, gəldi. Thumma bənə, Şeyx Abdurazaq deyir ki, sonra tikdi Ən-Nəbiyyü aleyhissalatu vəssəlam min həvlihi eyl-məscidən-nəbəvi. Tikdi ətrafında, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem məscidinin ətrafında tikdi. Məsəkinə, məskənlər, evlər, ey məskənən li Səudə, thumə məskənən axara li Ayşə, radiyallahu anhümə, istiqdədən lil binai bihəm. Evlər tikdi, məskənlər tikdi, yəni Səudə üçün, yəni zövcəsi Səudə üçün və başqa bir dənə də məskən ev Ayşə üçün ki, bunda hazırlaşırdı ki, onunla yaşasın. Və ثُمَّ بَعْدَ ذَلِكَ كُلَّمَا جَدَّتِ الْحَاجَةُ لِمَسْكَنٍ بَنَاهُ مُلَاصِقًا لِمَسْجِدِهِ صَلَوَاتُ اللَّهِ وَسَلَامُهُ عَلَيْهِ. Sonra da hər dəfə ehtiyac olduqca Peyğəmbər sallallahu əleyhi və səlləm məscidinə yapışmış olaraq evlər tikərdi. Yəni ev deyəndə qardaşlar, yəni kim maraqlanarsa bilər ki, yəni kiçik tikililər idi. Hücrət və kiçik bir otaq, yəni yatmaq üçün yer və onun yanında da kiçik bir yer. Yəni bu barədə gələcək onun yəni uzunluğu, hündürlüyü barədə qabaqda gəlməlidir. Qalə zəhəbi, Allah ona rəhmət eləsin, demişdir. Ləm yəblüğna ənəhu sallallahu aleyhi və səlləmə bənə ləhu tisətə əbiyyətin xinə bənəl məscid. Deyir ki, bizə gəlib çatmayıb ki, Peyğəmbər sallallahu aleyhi və səlləm məscidi tikdikdə 9 ev tikmişdi. Yəni, Məscidi tikdiyi vaxtda bütün 9 evi, 9 hücrəni o vaxt tikməyib. Və lə əhsibuhu fəalə zəlik. Və mən hesab eləmirəm ki, zənn eləmirəm ki, o bunu edib. İnnəmə kənə yuridu beytən vahidən li Səudətə ummil müminina radiyallahu anhə. O deyir, yalnız bir ev istədi Səudə, müminlərin anası Səudə üçün. Thumma ləm yəhtəc li beytin axara. Hətta bənə li Ayşətə radiyallahu anhə fi şəvvəli sənəti sənətəyn. Fəkəənəhu sallallahu aleyhi və səlləm bənəhə fi əvqatin müxtəlifə. Sonra deyir, yəni Səudaya orada ev tikdikdən sonra daha ehtiyac olmadı. O vaxta qədər ki, hicrətin ikinci ilinin şəvval ayında Ayşə ilə yaşamağa başlayanda, yəni onunla ərarvad münasibətinə daxil olanda, yəni ehtiyac oldu ki, onun üçün də orada ev tiksin. Və deyir ki, və hesab eləyirəm ki, o evlər, Peyğəmbər sallallahu aleyhi ve sellem məscidinə bitişmiş evlər deyir, müxtəlif vaxtlarda tikilib. Yəni demək istəyir ki, məscid tikiləndən dərhal sonra o evlərin hamısı tikilməyib. Yəni orada çünki ehtiyac olmayıb. Bir dənə zövcəsi bir yerdə yaşadığı Səudə olub, onun üçün ev tikib, sonra Ayşə radiyallahu anhə ilə yaşamağa başlamaq üçün, onun üçün ev tikib və sonra da hər dəfə evləndikdə, ehtiyac olduqda evlərin sayını artırıb. Və hiyə məsəkinun mütəvavə və bu məsəkinu mütəvavə, yəni mütəvazi, yəni
evlər idi, məskənlər idi, yəni böyük deyildi, gözəl deyildi. Cəfil Ədəbil Mufrad ilil Buxari, Buxarinin Ədəbil Mufrad kitabında gəlib ki, An Davud bin Qeys, Davud bin Qeysdən, Ənəhu qal, o belə demişdir. Rəəytül hücurati min cəridin nəxli, müğəşşətən min xaricin bimusuhi şəhr. Demək, Davud bin Qeys deyir ki, mən hücrətləri gördüm, yəni Peyğəmbər s.ə.v-in zövcələrinə tikdiyi evləri, onlar xurma ağacının qollarından, budaqlarından idi. Cəridun nəxil, yəni xurma ağacında görmüşsünüz o yarpaqları olan hündür budaq kimi şeylər. Yəni, yarpaqlardan onları təmizləyərdilər və onlardan tikintidə istifadə eləyərdilər. Və çöl tərəfdən də, xaricdən də tükdən olan torbalarla, örtüklərlə bağlanmışdı. Və azunnu arlal beyti min bəbil hücrati ilə bəbil beyti nəhvan min siddi av səb'i ədru. Və sonra da sözünə davam edir ki, zənnimcə evin genişliyi hücrətin qapısından evin qapısına qədər təxminən 6 və ya 7 dirsək uzunluğundaydı. Siz təsəvvür edin, 6-7 dirsək, yəni dalbadal qoysam, nə boyu da məsafə olar. Həmən o hücrətin qapısı ilə, içərdəki qapı ilə, yəni çöldəki qapının arası o qədər idi. Və əhrizul beytə dəxilə 10 əzru. Və deyir, içərdəki evin ev isə təxmin edirəm ki, 10 dirsəyə qədər idi. Və azunnu sumkəhu beynə səməni və səb'i nəhvə dəlik. Və deyir ki, əyil irtifə. Deyir ki, hündürlüyünü isə, yəni evin hündürlüyünü isə 8 ilə 7 arasında, 8 və 7 dirsək arasında təxmin eləyirəm. Yəni təsəvvür edin ki, bir peyğəmbərin evlərinin, yəni zövcələri üçün tikdiyi evlərin uzunluğu, hündürlüyü necə bir ölçülərdə idi. Sonra da davam edir şeyx, deyir ki, ثُمَّ أَتَى مِنْ بَعْدُ فِي هَذِ السَّنَى Sonra bu ildə bundan sonra gəldilər مِنَ الْمُهَاجِرِينَ Yəni, mühacirlərdən أَقَلُّ مِنْ نُصْفِ الَّذِينَ سَافَرُوا Səfər edənlərin yarısından azı اَيْ أَقَلُّ مِنْ نُصْفِ الَّذِينَ هَاجَرُوا الْهِجْرَةَ الثَّانِيَةَ إِلَى بِلَادِ الْحَبَشَى Yəni, Həbəşistana hicrət etmiş, ikinci hicrətdə hicrət etmiş mühacirlərin yarısından azı. Həythü kənə ədəduhum neyifən və səmənina rəculə və səməniyə əşrətə mraə. Çünki onların sayları 80 neçə kişi və 18 qadın idi. Demək, bu 83 belə deyək də, kişi ilə 18 qadının yarısından azı hicrətin birinci ilində qayıtdılar. Daha doğrusu qayıtdılar deməzdə gəldilər. Çünki onlar Məkkədən hicrət eləmişlər və Mədinəyə gəldilər. Qala salihiyyü fi subulil hudə fə əqaməl mühəcirunə bi ardıl həbəşə indən nəcəşiyyi fi əhsəni civar. Salihi Subulul Huda kitabında deyir ki, mühacirlər Həbəşistan diyarında, torpağında, Nəcaşinin yanında ən yaxşı himayə altında qaldılar, yaşadılar. Və təəccələ Abdullah ibn Məsudin fəracə ilə Məkkə. Abdullah ibn Məsud, Allah ona razı olsun, tələsdi və Məkkəyə qayıtdı. Fələmə səmiəl müslimunə bi mühacirətin nəbiyyi sallallahu aleyhi və səlləmə iləl Mədinə, Rəcə minhum 33 rəculə və minən nisai 80 nisvə.
və müsəlmanlar Peyğəmbər sallallahu aleyhi və səlləmin Mədinəyə hicrət etməsini eşitdikdə onlardan 33 kişi və qadınlardan isə 8 qadın qayıtdı. فَإِذَا كَانَ الَّذِينَ رَجَعُوا ثَلَاثَةٌ وَثَلَاثُونَ رَجُلًا وَمِنَ النِّسَاءِ daha doğrusu burada olmalıdır yəqin ki فَإِذَا كَانَ الَّذِينَ رَجَعُوا ثَلَاثَةً وَثَلَاثِينَ رَجُلًا وَمِنَ النِّسَاءِ ثَمَانِيَ نِسْوَ فَهَذَا أَقَلُّ مِنَ النِّصْفِ فِي الرِّجَالِ وَالنِّسَاءِ Və şeyx deyir ki, əgər qayıdanların sayı 33 kişi və 8 qadın idisə, bu kişilərdən də qadınlardan da yarıdan az eləyir. Ona görə də beytdə müəllif deyir ki, yarıdan azı qayıtdı. Sonra növbəti beyt, 46-cı beyt. وَفِيهِ آخَ أَشْرَفُ الْأَخْيَارِ بَيْنَ الْمُهَاجِرِينَ وَالْأَنْصَارِ Və deyir, onda xeyirlərin ən şərəflisi mühacirlər və ənsarlar arasında qardaşlıq elədi. وَفِيهِ اَيْ فِي هَذَا الْعَامِ الْعَامِ الْاَوَّلِ مِنَ الْهِجْرَى Onda, yəni o ildə, yəni hicrətin birinci ilində آخَ أَشْرَفُ الْأَخْيَارِ صَلَوَاتُ اللَّهِ وَسَلَامُ عَلَيْهِ Xeyirlərin ən şərəflisi, yəni Peyğəmbərimiz sallallahu aleyhi və səlləm بَيْنَ الْمُهَاجِرِينَ وَالْاَنْصَارِ Mühacirlər və ənsarlar arasında yəni qardaşlıq elədi عَلَى الْمُوَاسَى Yəni təsəlli olsun deyə. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm mühacirlərlə ənsarları bir-birinə qardaş elədi. Qardaşlıq bağı düzəltdi onların arasında ki, mühacirlərə təsəlli olsun. لِيَذْهَبْ عَنْهُمْ وَحْشَةُ الْغُرْبَةِ وَمُفَارَقَةُ الْأَهْلِ وَالْعَشِيرَةِ وَيَشُدَّ بَعْضُهُمْ مِنْ أَزْرِ بَعْضُ Bunu nə üçün elədi? Onlardan qürbətin təkliyi, tənhalığı, ailələrindən, yaxınlarından, qohumlarından aralı düşməyin yəni həsrəti, kədəri, tənhalığı onlardan getsin deyə və bir-birlərinə kömək olsunlar deyənə onların arasında qardaşlıq elədi, onları bir-birinə qardaş, yəni qardaş hökmü verdi. قال ابن القيم رحمه الله في كتابه زاد المعاد ثم آخى رسول الله صلى الله عليه وسلم بين المهاجرين والأنصار في دار أنس بن مالك ابن قيم زاد المعاد deyir ki sonra peyğəmbər sallallahu aleyhi ve sellem mühacirlərlə ənsarları qardaş elədi və bu da Ənəs bin Malikin evində baş verdi. Və kanu 90 raculan nisfuhum min al-muhacirin və nisfuhum min al-ansar və onlar 90 kişi idilər. Yarısı mühacirlərdən, yarısı da ənsarlardan. Yəni onları bir-birinə, bir mühaciri bir ənsara qardaş edirdi. Əxə beynəhum aləl-müvasə onları təsəlli olsun deyə bir-birinə qardaş elədi. Yətəvarətunə bədəl-məuti dünə zəvul-ərhəmi ilə xini vəqəti bədr. Onlar Peyğəmbər sallallahu aleyhi və səlləmin əmri ilə ta Bədir döyüşünə qədər bir-birinə miras, yəni bir-birinə miras qoyurdular. Yəni necə ki qohumlar bir-birinə miras qoyur, bunlar da əsl qardaş kimi sayılırdılar və biri ölsəydi o birisinə miras qoymalı idi. Fələmə ənzələllahu və ulul ərhəmi bağduhum əvlə bi bağdın fi kitəbillə və o zaman ki Allah subhanahu və tealə Əl-Əhzəb surəsi 6-cı ayəni nazil elədi ki, qohumlar bir-birinə Allahın kitabında daha haqlıdırlar. Raddət təvarusə ilə rəhimi dünə aqdil uxuvva. Peyğəmbər sallallahu aleyhi və səlləm miras qoymağı qohumlara qaytardı. Qardaşlığı elədiyi, yəni o qardaş əqdi bağlanan səhabələrin arasından miras qoymağı ləvq elədi. Yəni bundan sonra Bədr döyüşündən sonra Peyğəmbər sallallahu aleyhi və səlləmin bir-birinə qardaş etdiyi mühacirlər və ənsarlar artıq bir-birinə miras qoya bilməzdi. Miras yalnız insanın bəlli qohumlarına qoyulur. Və fi hədihil müəxati
ضرب الأنصار رضي الله عنهم أروع الأمثلة في الإيثار və deyir ki, bu qardaşlıq bağında, qardaşlıq bağlanmasında ənsarlar ən gözəl misallar oldular. Qardaşlarını özlərindən üstün tutmaqda ən gözəl misallar qoydular. Ən gözəl nümunə oldular. وَقَدْ نَوَّهَ اللّٰهُ سُبْحَانَهُ وَتَعَالَى بِكَرَمِهِمْ وَحُسْنِ اِثَارِهِمْ فِي آيَةٍ تُتْلَى فِي كِتَابِهِ Və deyir ki, Allah Subhanahu wa Taala onların səxavətliyini və qardaşlarını özlərindən gözəl şəkildə irəli yəni qoyduqlarını, özlərindən üstün tutduqlarını Allah Taala öz kitabında oxunan bir ayədə zikrini ucaltdı. Yəni bu barədə ayə nazil elədi. Qala Subhanahu wa Taala Allah Taala buyurub والذين تبوأوا الدار والإيمان من قبلهم يحبون من هاجر إليهم ولا يجدون في صدورهم حاجة مما أوتوا ويؤثرون على أنفسهم ولو كان بهم خصاصة ومن يوق شح نفسه فأولئك هم المفلحون حشر سورة 9. آيدة الله سبحانه وتعالى buyurur ki O kəslər ki O yerə, o diyara, yəni Mədinəyə əvvəldən, onlardan əvvəl məskunlaşmışdılar və iman gətirmişdilər. Yəni, o kəslər ki, mühacirlərdən qabaq, mühacirlər gəlməmişdən qabaq Mədinədə məskunlaşmışdılar və iman etmişdilər. Deyir ki, onlara hicrət edənləri sevirlər. Yəni, ənsarlar mühacirləri sevirlər. Sonra deyir ki, və öz sinələrində onlara, yəni mühacirlərə verilən şeyə görə bir pis his, bir həsəd tapmırlar. Yəni, Peyğəmbər s.ə.v əgər mühacirlərə qənimətdən, yəni müharibəsiz, döyüşsüz əldə olunan feydən, qənimətdən əgər mühacirlərə verərdisə, ənsarlar qəlblərində bir həsəd, bir kin duymazdılar mühacirlərə qarşı, onlara verilənə qarşı. Və sonra da deyir ki, onları, yəni mühacirləri özlərindən üstün tutardılar. Yəni, özlərindən üstün tutmağı nədir? Yəni, özündə olanın yarısını və ya daha çoxunu onlara verərdilər. Yəni, onlara daha çox şey verilməsini, daha çox xeyir olmasını istəyərdilər. Özlərindən daha üstün tutardılar. Hətta özlərində kasıblıq ehtiyac olsa belə. Və sonra da deyir ki, kim öz nəfsinin simicliyindən, tamahkarlığından qorunarsa, yəni Allah tərəfindən qorunarsa, uğur qazanmışlar onlardır. Və fikir verin, burada ənsarları Allah Subhanə və Teala tərifləyir, onların mühacirlərə qarşı rəftarlarını tərifləyir və onları uğur qazanmışlar, adlandırır. Hətta kənəl vahidu minəl ansari yətənəzəlu li əxihi minəl mühacirin an nisvi məlih. Və Şeyx Abdurazaq deyir ki, o yerə qədər ki, ənsarlardan biri, belə deyək, yəni ənsari, öz mühacirlərdən olan qardaşı üçün öz malının yarısından keçirdi. Yəni, çünki mühacirlər gəlib, ondan heç nələri yoxdur. Hicrət eləyib, belə deyək, qaçıb gəliblər. Nə ailələri var çoxunun, nə qəbilələri, nə tanışları, nə malları, heç nələri yoxdur. Və ənsarlar da onlara ən gözəl köməkliyi göstərdilər. Ənsarlar yarım mallarını onlara verirdilər. Hətta indi gələcək oradakı, hətta bəzi rivayətlərdə gəlir ki, yəni Ansari var idi ki, bir neçə ər zövcəsi var idisa, hətta birini boşuyub qardaşını onunla evləndirməyə hətta razı olanlar belə var idi. Yəni bu dərəcədə mühacirlərə gözəl rəftar göstərmişdilər. Və mimma ca fi hadha al-bab ma rawahu al-Buxari
an Ənəs radiyallahu anhu ənəhu qal. Və bu barədə gələn, bu mövzuda gələn rəvayətlərdən birini də Buxari rəvayət edir Ənəsdən, Allah ona razı olsun ki, o belə demişdi. Qadimə Abdurrahman ibn Avfin il-Mədinə. Abdurrahman ibn Avf bu mühacirlərdən Mədinəyə gəldi. Fəaxən Nəbiyyü sallallahu aleyhi və səlləmə beynəhu və beynə Səd ibn Rabi'i l-Ənsari. Və Peyğəmbər sallallahu aleyhi və səlləm onunla Səd ibn Rabi'i l-Ənsari arasında qardaşlıq bağladı. Onları bir-birinə qardaş etdi. Fəarad aleyhi ən yunasifahu əhləhu və mələh. Həmən dediyim məsələ. Və bu Ənsari, Səd ibn Rabi'i, Abdurrahman ibn Avfa təklif elədi ki, gəl mən malımın da, əhlimin də yarısını sənə verim. Yəni, mal aydındır necə verəcək, malın yarısını ona verəcəkdi. Əhlini də bayaq dediyim surətdə. Yəni, burada başqa şey başa düşülməsin. Yəni, əgər iki nəzə öncəsi varsa, məsələn, birini boşuyur ki, onun qardaşı onu ala bilsin. Bu da imanının, təbii ki, güclülüyündən idi. Gücündən idi. Fəqalə Abdurrahman və Abdurrahman da belə dedi. Bərakallahu ləkə fi əhlikə və məlik. Allah sənin əhlində də malında da sənə bərəkət versin. Dülləni ələstuq. Mənə bazarı göstər. Yəni, mənə bazarı göstər. Fərabihə şeyən min aqtın və səmn. Və Abdurrahman Mü'uf böyük tacir idi. Yəni, tacirlik, ticarət istedadına malik olan insan idi və o dərhal bazarı istəyir ki, ticarət eləsin, özünə mal qazansın, yəni özünə burada yeni həyat qursun və dərhal da neynir? Əqit demək, ərəblərin düzəltdiyi, süddən düzəltdiyi bir məhsuldur və demək, südü qoyurlar turşumağa və bərkləşir. O vaxta qədər ki, daş kimi olur. Sonra ya onu bişirirlər, ya da bişirəndə ondan istifadə edirlər, yəni yağ kimi. Ona əqıd deyilir. Və həmçinin səmində yağdır, qaymaq kimi. Yəni, bunlar süd məhsullarıdır. Və Abdurrahman ibn Avf bazara gəlir və bunu qazanır. Yəni, bu gəliri əldə edir. Fəraəhun nəbiyyü sallallahu aleyhi və səlləmə bə'də eyyəmin və aleyhi vadarun min sufra. Və Peyğəmbər sallallahu aleyhi və səlləm onu bir neçə gündən sonra görür və görür ki, onun üstündə zəfəran və ya onu kimi hansısa bir ətirdən iz var. Yəni, o vaxt ətirlər necə idi, hansısa bitkidən, zəfərandan və s. düzələrdi və onların, yəni paltara vuranda, bədənə vuranda ondan iz qalardı. Yəni, sarı bir və ya başqa bir rəydə iz qalıb üstündə. Və bu da adətən nə vaxt olardı? İnsan evlənəndə belə ətirlər vurardı və əgər Peyğəmbər s.ə.v. onu görəndə, yəni artıq anlaya bilərdi ki, bu, deyəsən, evlənib. Fəqalə ləhun nəbiyyü sallallahu aleyhi və sələm. Və Peyğəmbər s.ə.v. ona deyir, Meyhəm ya Abdurrahman, bu nədir? Yəni, sənə nə olub? Yəni, bu nədir, ey Abdurrahman? Qalə ya Rasulallah, təcəvvəcdü mraətən minəl ansar. Və o da deyir ki, ey Allahın elçisi, ansarlardan olan bir qadınla evlənmişəm. Qalə, fəmə suqtə fihə. Peyğəmbər s.ə.v. ona deyir ki, bəs ona, yəni, mehir kimi nə verdin? Fəqalə, Vaznu nəvatin min zəhəb. O da deyir ki, Vaznu nəvatin min zəhəb, qızıldan, indi burada iki dənə rəy var. Bu nəvat sözünün, nəvah sözünün mənasında alimlərin iki dənə rəyi var. Birincisi odur ki, nəvat sözünün hərfi mənası tum, yəni xərdəl tum deməkdir, tum. Və deyirlər ki, yəni, xurma tumu vəznində qızıl. Bəzi alimlər belə deyirlər və bu ehtimal olunur, yəni, ola bilər. Və ikinci də nədir? Nəva 5 dirhəmə deyilən bir adı idi.
5 dirhəmə deyilən ad idi. Dirhəm də bilirsiniz gümüşdən idi. Və ikinci rəy də budur ki, yəni bu 5 dirhəm vəznində, miqdarında, qiymətində qızıl. Aydındır bu ikisindən biri. Ya xurma buğdası vəznində qızıl verib mehir kimi, ya da ki 5 dirhəm qiymətində, 5 dirhəmə bərabər qızıl. Aydındır? Yəni burada əsas əhəmiyyət daşıyan məna odur ki, Abdurrahman ibn Auf yeni hicrət etdiyi, heç nəyi olmadıqda, yəni Ənsar qardaşının malından imtina eləyir və dərhal bazara gedir və ticarətə başlayır və artıq bir neçə gündən sonra yəni artıq nəsə əldə eləyir ki, evlənə də bilir, mehir də verə bilir. Aydındır? Fəqalə nəbiyyü sallallahu aleyhi və səlləmə Avlim və ləv bişə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də ona deyir ki, vəlimə ver, yəni qonaqlıq ver belə deyək, hətta bir qoyunla olsa belə. Və bu da onu göstərir ki, bu da vəlimənin vacib olduğunu deyənlərin bir dəlilidir ki, yəni heç olmasa nə ilə bacarsan, bir qoyunla olsa belə vəlimə verməlisən. Və bununla bugünkü dərsi yekunlaşdıraq. Vallahu ələm və sallallahu və səlləmə alə nəbiyyinə Muhammed.